Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin, Belarus'a Rusiyanın taktikini ve silahlarının iyulun 7'sinden 8'inden sonra yerleştirmeye başlayacağını bildirip. Oxu24.com Rusya medyasına istinaden haber verir ki, Putin Soçi'de Belarus Prezidenti Aleksandr Lukashenko ile görüşüb. Putin görüşün əvvəlində etdiyi çıxışda təhlükəsizlik və iqtisadi mövzularda danışacaqlarını bildirib. Bu istiqamətdə əlaqələrin kifayət qədər yaxşı inkişaf etdiyinə diqqət çəkən Putin təhlükəsizlik sahəsində inkişafın sabit və hətta yaxşı olduğunu bildirib. İki ölkənin təhlükəsizlik sahəsində yaxşı əməkdaşlıq etdiyinə diqqət çəkən Putin daha əvvəl Belarus'a göndereceğini açıkladığı taktiki nüvə silahına da toxunarak razılaştığımız en hassas mövzularda her şey planlaştırdığı kimi gedir. İyulun 7'sinde 8'inde müvafiq obyektlerin hazırlıkları başa çatdırılacak ve müvafiq silah növləri Belarus'a gönderilecek. Biz onun Belarus'ta yerleştirilmesiyle bağlı tedbirlere derhal başlayacağız. Yani her şey plan üzeredir, her şey hazırdır, diye o bildirib. Mart ayında verdiği açıklamada Putin NATO'nun başka ülkelerde taktiki nüvə silahı yerleştirdiğini ve Rusya'nın da sözügeden silahı Belarus'ta yerleştireceğini açıklamıştı. Putin yüksek dəqiqlikli İskender raket sistemlerini Belarus'a çatdırdıklarını da hatırladı ve bu sistemlerin taktiki nüvə silahları ile təchiz edileceğini bildirib. Lukashenko ölkədə Sovet İttifaqı dövründən qalan nüvə silahlarının yerleştirilmesi üçün qurğuların hazırlanacağı barədə də məlumat verib.